Salam, hər vaxtınız xeyir. Bu gün sizlərlə hər kəsin çox sevdiyi salat olan mimoza salatını evimizdəki alətlərlə sadəcə 5 dəqiqəyə necə hazırladığımı paylaşacağam. Salatı düzbucaqlı formasında hazırlayacağım üçün uzunluğu 25, eni 12 sm olan düzbucaqlı keks qəlibinin hər tərəfini streçlə örtdüm. Hələlik kənara qoyacağam. Qatları rahat mayonezləmək üçün krem torbalarından istifadə edəcəm. Krem torbasına təxminən 5-6 yemək qaşığı qədər mayonez əlavə etdim, hələlik kənara qoydum. Toyuq filesini isə artıq qaynatmışam. Dərin bir qaba 200-250 qram toyuq filesini isti şəkildə qoydum. Mikserin əvvəlcə ən aşağı dərəcəsinə, daha sonra dərəcəsinə az-az yüksəldərək toyuq filesini didəcəm. Ətin kənarlara çox sıçramaması üçün qapaqdan istifadə etdim. Qabınız nə qədər uzun və nazik olsa, o qədər ət kənara sıçramayacaq. Fileni didmək sadəcə 1 dəqiqəmə apardı. Çox rahat oldu. Mütləq isti şəkildə etmək lazımdır. Qaynatdığım ərzaqları sürkəcdən keçirmək üçün ləpə-çəkənin iri başlığından istifadə edəcəm. Əminəm ki, bir çox xanımlarımızın evində ləpə-çəkən mövcuddur. Əgər yoxdursa, rəndənin iri gözündən də keçirə bilərsiniz. Salatı tərs çevirəcəyim üçün əvvəlcə 2 yumurtanı ləpə-çəkən ilə çəkdim. Qeyd edim ki, 4 yumurta, 2 iri kök və 3 orta boy kartofdan istifadə edəcəm. Yumurtanı xırdaladıqdan sonra bərabər səviyyədə yaydım. Üzərinə lazımı qədər mayonez tökdüm. Üzərinə mikserlə xırdaladığım döş ətini əlavə edib hər tərəfinə eyni səviyyədə yaydım. Qabın formasına tam alması üçün üzərindən spatula ilə düzəltdim. Zövqə görə duz və qara istiot əlavə etdim. Ətin üzərindən yetəcək qədər mayonez əlavə etdim. Qaynadaraq qabığını soyduğum kökü də rəndədən keçirdirəm. Kökü də qabın ölçüsü boyda eyni səviyyədə yayıb, zövqə görə üzərinə duz və mayonez əlavə edəcəm. Kökün üzərinə 1 ədəd kartofu da rəndədən keçirəcəm. Salatın qalın olmasını və qatlarının yaxşı seçilməsini istərsəniz, ərzaqları tək sıra olaraq düzə bilərsiniz. Yox, əgər dada daha çox önəm verirsinizsə, mənim kimi 8 qat olmaqla salata hazırlaya bilərsiniz. Kartofu da duzlayıb mayonezlədim və ilk qatı bitirdiyimə görə arasına bolca xırdalanmış qoz ləpəsi əlavə etdim. Qoz ləpəsinin üzərindən artıq qalan 2 yumurtanı çəkdim. Üzərinə duz istiot töküb mayonezlədim. Qalan toyuq filesini əlavə etdim, duz istiot vuraraq mayonezlədim. Qalan kökü və kartofu da əvvəlki formada xırdalayıcıdan keçirdib, duz istiot tökərək mayonezlədim. Mən əvvəl də dediyim kimi salatın qəlibin formasında qalması üçün tərsdən yığdım. Əgər siz salatı qaba yığıb tərs çevirməyəcəksinizsə, sıralamanı kartof, kök, toyuq filesi və yumurta olaraq etməlisiniz. Sonuncu kartofu da ləpə-çəkəndən çəkib üzərini düzləşdirdim və formasını yaxşı saxlaması üçün salatın üzərini örtüb soyuducuda ən az 1 saata qədər dincəldəcəm. Növbəti gün servis etməyi düşünürsünüzsə, qabda bir neçə saat saxlaya bilərsiniz. 1 saatın sonunda qəlibi tərs çevirdim. Əlimlə bir qədər qabı genişləndirərək çıxardım. Üzerini və kənarlarını təkrar mayonez ilə hamarlayacağım. Kənarlarını xırdalanmış qoz ləpəsi ilə örtüb, üzərini isə rəndənin iri gözündən keçirdiyim Holland pendirini səpirəm. Bu qədər artıq mimoza salatımız dilimlənib servis olunmağa hazırdır. Ümid edirəm video sizlər üçün faydalı oldu. Əgər belədirsə, videonu bəyənməyi, kanalımda qoyduğum videolardan dərhal xəbərdar olmaq üçün abunə olmağı unutmayın.
İzlədiyiniz üçün təşəkkür edirəm. İnşallah gələcək videolarımda təkrar görüşərik. Sağ olun, Allaha əmanət olun.